Ölkəmizdə dərman vasitələrinin bu qədər bahalığına səbəb onların çoxunun ölkəmizə idxal edilməsidir. Niyə bizdə dərman istehsalı aşağı səviyyədədir? Xuraman Əzizova məsələ ilə maraqlanıb. Son vaxtlar apteklərdə bir sıra dərman preparatlarını əldə etmək çətinləşib, ya əvəz edicisi təklif edilir, ya da ümumiyyətlə satışda olmur. Bir çox işbazlar isə belə məqamda qəhətə çevrilən dərmanları baha qiymətə satmağa çalışır. Problem özünü pandemiya dönəmində daha çox biruzə verdi. Bütün bunlar Azərbaycanda dərman preparatlarının istehsalını genişləndirməyi zərur edir. 2021-ci ildə Azərbaycanda ümumi idxalın 4,5%-in məhz əczaçılıq məhsulları təşkil edib. Bu təqribən 530 milyon dollardır. Yəni yarım milyard dollardan çox biz dərman məhsulları, əczaçılıq məhsullarının almasına xərcləmişik və ixracımız isə çox cüzi simvolik bir rəqəmdir, cəmisi 4 milyon dollar. Yəni dərman biznesinin təşkili məsələ ölkədən valyuta axınının qarşısını almağa da kömək edə bilər. Azərbaycanda dərman və tibbi texnika istehsalı perspektiv sahədir. Çünki xüsusən icbari tibbi sığortanın tətbiqindən sonra bu sahənin aktuallığı daha da artmışdır. Dövlət kifayət qədər icbari tibbi sığorta fonduna və o cümlədən də icbari tibbi sığorta fonduna vətəndaşlardan da yığımlar hesabına kifayət qədər büdcə formalaşır. Artıq bilirsiniz ki, bu 2 milyarda yaxın olan bir büdcədir. Burada dərman maddələri ilə və tibbi texnika ilə təchizat mühüm bir yerdir. Daha münasib qiymətə yüksək keyfiyyətli təsirli dərman preparatlarının istehsalı üçün yollar əlçatandır. Çünki bu sahənin inkişafı üçün sahibkarlara müəyyən imkanlar yaradılıb, digər tərəfdən sənaye parkları açılıb, bircə qalır sahibkarın qolunu çırmalayıb işə başlamasına. Piralı sənaye parkı əzəsilik sənayesinin inkişafı məqsədi ilə tibbi lazımatların, avadanlıqların istehsalı məqsədi ilə yaradılmışdır. Sənaye parklarında fəaliyyət göstərən sahibkarlar 10 il müddətində əmlak vergisindən, torpaq vergisindən, gəlir və ya mənfəət vergisindən istehsal məqsədi üçün həmin əraziyə gələn avadanlıqların əlavə dəyər vergisindən azad olunurlar və eyni zamanda 7 il müddətində gömrük rüsumlarından azad olunurlar. Pirallahı Sənaye Parkının rezidenti, dərman vasitələrinin istehsalı üzrə ixtisaslaşmış Azərbaycan-Rusiya birgə müəssisəsinin illik istehsal gücü 250 milyon ədəd həb və kapsul təşkil edir. Yəni istehsal olunmuş dərmanlar xaricidən gətirilən dərmanlardan keyfiyyətlə heç də yəni geri qalmır. Çünki zavodda bütün lazım olan müasir avadanlıq, texnologiya, o cümlədən GMP standartları var. Zavodun layihələndirilməsi və tikintisi zamanı, o cümlədən fəaliyyəti zamanı GMP-nin bütün tələblərinə riayət olunur. İstehsalatdan qabaq və istehsalatdan sonra bütün tələb olunan zavodda yəni bütün sınaqlardan keçilir xammal və o cümlədən istehsal olunandan sonra hazır məhsul bütün sınaqlardan keçilir və Analitik Ekspertiza Mərkəzi Səhiyyə Nazirliyi tərəfindən biz həm xammal, həm hazır məhsul yoxlanılaraq müsbət rəy alınandan sonra distribusiya olunur. Hazırda Azərbaycanda 39 adda dərman preparatı istehsal olunur. Bu isə daxili bazarı təbii ki, təmin etmək iqtidarında deyil. Ekspertlər deyir ki, sənaye parkı vasitəsilə xaricdəki şirkətlərin burada işlərini qurması həm ölkədən valyuta axınının azalmasına, həm də mütəxəssislərimizin formalaşmasına gətirib çıxara bilər. Azərbaycanda dərman sənayesinin ənənələri yoxdur. Azərbaycanda Sovet dönəmində də bu sənaye sahəsi iştirak inkişaf etməyib. Burada bilik və belə deyək də təcrübə toplantısı yoxdur, ənənələr yoxdur, yardımcı sahələr yoxdur. Bu baxımdan bu sahənin inkişafı bir qədər çətindir. Tibb avadanlıqlarının, o cümlədən dərman preparatlarının istehsalı çox mürəkkəb bir prosesdir. Mürəkkəb avadanlıqlar tələb edir. Hətta avadanlıqlar olsa belə sahədə yetişmiş personalın olması çox önəmlidir. Xüsusən elmi araşdırma mərhələsində olan, konkret istehsalla məşğul olan bu baxımdan bir qədər çətinliklər vardır Azərbaycanda. Bu da zamanla istehsal prosesi fəaliyyət göstərdikdən sonra zamanla bu prosesin bir sürətlənməsinə şahid olacaq. Dərman istehsalına başlamaq çətin olsa da, artıq öz daxili istehsalımızı yaratmağın və inkişaf etdirməyin zamanı çatıb. Vaxtı ilə dərman idxalından asılı olan Türkiyə indi özünü təmin etməklə yanaşı, aparıcı, ixracatçı ölkələrdən birinə çevrilib. Aslında bu konuda Türkiye'nin Avrupa Birliği'ne üye olma çabası ve aday olması çok büyük destek oldu.
Buradan sağlanan fonlarla ve doğrusu hükümetimizin, devletimizin TÜBİTAK ve diğer kuruluşlara sağladığı fonları kullanarak aslında ilaç sektörümüz kendi öz sermayesini de katarak bugünlere geldi. Türkiye'deki ilaç sanayi yaklaşık 2.7 milyar kutu üretim yapıyor. Bunun %90'ı yerli üretim, %13.4'ü de yurt dışı ithal ürün olarak geliyor. Bu parası olarak bunun içine baktığımızda ise yerli imalat %51, ithal ürünlerin parasal değeri de %49 toplamın. Burada tabii ki ilk başta yerli sanayiye büyük bir destek olmuştu bundan 10 yıl önce. O dönemde yapılan yatırımlarla büyük tesisler kuruldu. Çevre ülkelere ithalat yapılmaya başlandı. Dərman istehsalının genişləndirilməsi bizə bir çox üstünlüklər qazandıracaq. Eyni zamanda gözlənilməz pandemiyalar zamanı kifayət qədər dərman bazası olacaq və ən sərfəli qiymətlə təklif ediləcək. Həmçinin ölkə daxilində istehsal edilən dərmanların Made in Azərbaycan brendi altında digər ölkələrə ixracı və tanınması da iqtisadi baxımdan səmərəli olacaq.